Real Təhlil və İnformasiya Mərkəzinin təşəbbüsü ilə Real FM-in Şuşaya ezam olunmuş əməkdaşları tərəfindən Laçın-Xankəndi yolunda keçirilən dinç aksiya iştirakçılarına radio qəbul edicilər paylanılıb. Məqsəd aksiya iştirakçılarının ölkədə, eləcə də dünyada baş verən hadisələrdən operativ xəbərdar olması, eyni zamanda bu radio qəbul edicilər vasitəsilə musiqi dinləməsidir. Bundan əlavə aksiyanın keçirildiyi ərazidə olan tibb məntəqəsi, media və yemək otağı, o cümlədən iştirakçıların təminatı məqsədi ilə təşkil edilən digər obyektlərə də radio qəbul edicilərin quraşdırılması təmin edilib. Bu bir neçə məqsədə xidmət edir. Həm Real FM olaraq aksiya iştirakçılarına dəstəyimizi bu vasitə ilə göstərir. Eyni zamanda ən vacib, önəmli olan məsələ həm aksiya iştirakçıları, könüllülər, qeydiyyat əməkdaşları, onlar bütün xəbərləri ən operativ formada burada radiolarımızla Real FM-in dalğasında eşidə biləcəklər. Bu həmçinin onların özlərinin də verdiyi müsahibələr və yayımların birbaşa özləri tərəfindən eşidilməsidir və bunda nəzərə alaq ki, deməli Real FM-in burada Şuşa və ətraf rayonlarda tezliyi 99-dur. Kim istəsə bu ərazidə bunu da bildirmək istəyirəm. Yəni dinləyə bilər avtomobillərdə və s. və ilaxır. Ən vacib məsələ isə aksiya iştirakçılarının operativ şəkildə xəbərlərdən agah olmasıdır. Qeyd edək ki, günəş enerjisi ilə işləyən qurğular aksiyalar davam edənə qədər burada olacaq.